Salam əziz izləyicilər. 230-cı zabratda yol polisinin yaxınlığında. Üç otaq həyət evi satışa çıxıb. Ev kürsülüdür, qoşadaşdır. Gördüyünüz kimi evin arasında 2 fərq qədər məsafə var. Həyətində bir setkası. Gel üstə o tərəfə. Ev əsas yola yaxın məsafədədir. Bura hamı tualetidir. Bura evin zalı. Bura mətbəx. Bura birinci yataq otağı. Ev əsas yola 100 metr məsafədədir. Zabratda yol polisinin demək olar ki yanındadır. Yəni, üzbəz yolları. Qiyməti 55 min manatdır. 3 otaqdır, 100 kvadratdır. Real alıcılarından qiymətdə razılaşmaq olacaq. Əlavə sual olan varsa, aşağıdakı nömrələrə zəng eləyə bilər.